Anar bəy, siz bu günlərdə müraciəti aydınız da, həmin müraciət kimə ünvanlanıb? Əslində bu müraciət, yəni Xarici İşlər Nazirliyinin, yəni növbəti belə deyək, tamamilə qanunsuz, absurd və belə deyək, təqib xarakterli addımla cavab olmuşdu. Çünki əvvəlki bəyanatlarımda da mən bildirmişdim, mənim əsas təqib olunmağıma, yəni bu cür ədələtsizliyə məruz qalmağıma səbəb Azərbaycanın Avstraliyadakı səfirliyində, hansı ki mən əməkdaşı idim, korrupsiya faktlarının üstünə asmağım olub. Yəni bu açıq şəkildə belə deyək, tam aydın şəkildə sırf insana qarşı ədalətsizlikdir və bütün qanunların açıq-açıqına pozulmasıdır Xarici İşlər Nazirliyi tərəfindən. Çünki belə deyək, yəni buna bir ayrı baxsaq, korrupsiyanı törədən, cinayəti törədən mənimsəmə eləyən qalıb bir tərəfə, vəzifəmdən geri çağırılan və diplomatik xidmətdən də kənarlaşdırılan, eyni zamanda rütbədən məhrum olan da mən olmuşam. Yəni vəziyyət bu formadır. Anar bəy, mən niyə soruşuram, kimə müraciət edirsiniz? Çünki siz iyul ayında Prezident Administrasiyasına, Ombudsman aparatına səfirlikdəki pozuntular barədə məlumat verdiniz. Bundan sonra sizi işdən çıxartdılar. Yəni indi Prezident Administrasiyasından ya Ombudsman aparatından sizin həmin müraciətə cavab gəlibmi? Təəssüf ki, xeyir, cavab gəlməyib. Bir yalnız Ombudsman mənə belə bir formada məktub göndərib ki, biz sizin sorğunuzu Xarici İşlər Nazirliyinə göndərmişik. Də, yəni belə formada. Yəni əslində mənim bildiyim qədərilə Ombudsmanın vəzifəsi insan hüquqlarının müdafiəsi bir qurum kimi bu məsələni araşdırıb həqiqəti ortaya çıxartmaq olmalı idi. Amma Ombudsman burada sadəcə paşpalyonluq eləyib, götürüb mənim məktubumu göndərib Xarici İşlər Nazirliyinə. Hansı ki mənim məktubumda oradakı faktlar hamısı əvvəldən Xarici İşlər Nazirliyinə göndərilmişdi. Və nazirlik də buna göz yumub, korrupsionerləri himayə eləyib, mənim özümə qarşı cəza tədbiri görmüşdü və qanunsuz olaraq vəzifəmdən geri çağırmışdı. Daha sonra da diplomatik xidmətdən fəaliyyətimə xitam verildi və son addım kimi də bu yaxınlarda rütbədən məhrum olundum. Amma təəssüf ki, bəli, sizin dediyiniz kimi çox böyük təəssüflə bildirməliyəm ki, dövlət qurumları hələ ki buna laqeyd qalırlar. Yəni, təbii ki, dövlət təkcə Xarici İşlər Nazirliyindən ibarət deyil. Baş prokurorluq var, korrupsiyaya qarşı mübarizə idarəsi var və digərləri hamısının da məlumatı var. Amma təəssüf ki, hələ ki bir nəticə yoxdur. Yəni, mən yenə də deyirəm, ümidimi itirmirəm, çünki çoxları çox fikir deyə bilər, amma mən hesab eləyirəm ki, hələ son söz deyilməyib. Bu məsələdə cənab prezidentin bugün məlumatlandırılması məsələsi var. Mən belə fikirləşirəm və bunu da bütün müraciətlərimdə göstərmişəm. Anar bəy, onda sizin bu müraciət həm də dövlət qurumlarınadır, prezident aparatınadır, ictimaiyyətədir. Təbii, təbii, hamıyadır. Çünki bu belə deyək, son addım kimi bu Xarici İşlər Nazirliyindən Dəfə İnfo deyilən bir sayt var. Götürüb məlumatı ora ötürüblər. Son bizə qarşı, mənə qarşı son addım kimi diplomatik rütbədən məhrum edilmək. Yəni bir var diplomatik vəzifə, bir də var diplomatik rütbə. Vəzifədən mən əvvəldən bunların absurd saxta qanunu ilə kənarlaşdırılmışam. Yəni burada saxtakarlıq nədən ibarətdir? Götürüb mənim 31 iyul tarixli əmrə 31 iyul tarixi qoyublar. Və göstəriblər ki, 27 iyul tarixindən sən diplomatik xidmətinə xitam verirsən. Yəni bir absurdluğa giriblər. İkinci saxtakarlıq nədən ibarətdir? Mənim Azərbaycana qayıtmağımla bağlı səfirlik, hələ mən ailə vəziyyətimi qoyuram bir kənara. Çünki həkim rəyinə görə mən onsuz da nə 31 iyulda, nə də 15 avqustda Azərbaycana gələ bilməzdim. Amma problem bundan ibarət ki, absurdluq, yəni saxtakarlıq. Mənə səfirlik bilet pulunu avqustun 15-də köçürüb. Yəni mən istəsəydim, avqustun 15-də Azərbaycana gələ bilməzdim. Amma Xarici İşlər Nazirliyi tələsib, belə deyək, saxtakarlığa tələsib. Çünki məsələ sentyabrda mətbuata çıxmışdı. Sentyabrda götürüb saxtakarlıqdan əmri rəsmiləşdirdilər 31 iyula. Yəni, sonra da fikir verməyiblər ki, onsuz da mənə bilet pulu sənədlərlə mütəsdiq olunur, avqustun 15-də köçürülür səfirlik tərəfindən. Yəni, bax, belə bir vəziyyətdir. Anar bəy, onu da dinləyicilərimizə deyərdiniz, siz niyə qayıda bilmirdiniz Bakıya? Bakıya qayıtan bağımın səbəbi sırf ailə vəziyyətində və maddi səbəblərlə bağlıdır. Yəni, mənim həyat yoldaşım ana olmağa hazırlaşırdı və hakim rəyində bildirilirdi ki, mən o ana olana qədər təyirədə olsa bilməz. Yəni, mən istəsəyədən də qayda bilməzdim və bunun başqa tərəfi də var idi ki, bu maddi-maliyyə məsələləridir ki, mən burada ipoteka məsələləri bağlı yerli banklardan kredit götürmüşəm, ona görə də mən kreditləri onlara qaytarmalıyam. Yəni, hələ ki, indiki bu sırf bu, yəni, belə deyək, maddi ailə məsələlərinə görə mən Azərbaycana qayda bilmirdim. Amma mən yenə də deyirəm ki, bu məsələ tamamilə başqa məsələdir. Bunun çox vaxt mətbuatda buna yönədirlər məsələni. Amma mənim fikrimcə, əsas məsələ yönədilməlidir səfirlikdəki korrupsiya məsələlərinə və Xarici İşlər Nazirliyinin buna laqeydliklə və deyirəm ki, cinayətkarcasına münasibətinə ki, hansı ki, qalıb korrupsionerlər bir tərəfdə mənim özümə qarşı təqib üsulu seçiblər. Anar bəy, siz Prezident Administrasiyasının Ombudsman aparatından başqa Xarici İşlər Nazirliyinə də müraciət eləmişdiniz ki, Avstraliya səfirliyində? Təbii ki, tamamilə təbii ki, 7 iyul tarixində mənim bütün faktlarla, özü də yenə deyirəm, bunlar iddia deyil, faktlarla təsdiq olunmuş
məsələlərdir ki, Xarici İşlər Nazirliyinə, Prezident Administrasiyasına, Milli Təhlükəsizlik Nazirliyinə o vaxt yəni ki, var idi, korrupsiyaya qarşı mübarizə idarəsinə başqaqlığına, bütün bu dövlət əlaqədar dövlət qurumlarının hamısına, bu Maliyyə Nazirliyinə hamısına məlumatlar getmişdi. Elektron poçt vasitəsilə mən bütün təsdiq edici sənədlərlə bunları göndərmişdim. Anar bəy, olar mı siz sadalayasınız, hansı qurumları dövlət qurumlarına göndərmişsiniz? Deməli, Xarici İşlər Nazirliyi başda olmaqla Baş Prokurorluq, sonra Baş Prokurorluq yanında Korrupsiya Əleyhinə Mübarizə Komissiyası var. Həmin quruma, Prezident Administrasiyasına, Maliyyə Nazirliyinə və daha sonra Ombudsmana. Bu 6 qurum indi mənim yanımda da 6-sına. Bu 6 qurumdan heç birindən sizə cavab gəlməyib, ha? Yalnız administrasiyadan mənə zəng elədilər və bunu mən əvvəlki müraciətimdə, cənab prezidentə müraciətimdə detallı göstərmişdim ki, mənə zəng elədilər ki, bəs nə məsələdir, mən də yenə eyni məlumatları verdim. Lakin təəssüf ki, administrasiya əməkdaşının zəngindən sonra təsvir gecənin qaranlığında və soyuq havada mənə hamilə həyat yoldaşımla faktiki yaşadığım mənzildən bayıra çıxartdırdı kamerada. Yəni mənim necə bir getməyə demək olar ki, yerim yox idi. Yəni belə bir vəziyyətdə ölkənin diplomatını bu vəziyyətdə qoydular. Hələ bu yer belə yetə administrasiyanın zəngindən sonra oldu. Mənə zəng edirlər ki, nə məsələdir? Mən təsdiq elədim ki, bax belə bir vəziyyət burada. Sonra məndən səfirin telefon nömrəsini istədilər. Zəng edib ona nə deyə bilər, nə deməyiblər, mən bunu deyə bilmərəm. Amma ondan sonra artıq təzyiqlər daha da gücləndi və biz belə deyək də mən hamilə yoldaşımdan vaxtı yüksəyə atıldım. Anar bəy, ola bilərmi ki, sizə qarşı təzyiqlər heç Xarici İşlər Nazirliyindən yox, daha yuxarıdan gəlir? Onu mən açıq deyə bilmərəm, çünki mən yuxarıdan heç vaxt mən yenə deyirəm. Bütün bəyanatlarımda mən cənab prezidentə inamımı ifadə eləmişəm. Yəni daha yuxarıdan təsəvvür eləyə bilmirəm ki, indi bu kimlərsə daha yuxarıdan başqa məmurlar, bunlar korrupsiyonelləri hansısa məqsədlə himayə eləyirlər, bu başqa məsələdir. Qəti bir fikir deyə bilmərəm. Bəlkə də mümkündür. Çünki baş verən hadisələrdən görürsünüz də, yəni ki, bu qədər dövlət, bu ali dövlət əlçifəsi tutan şəxslər hansı cinayətlərdə əlbir olurlar və əlləri var, nə məsələlər ortalıqdadır. Bəlkə də ola bilər. Anar bəy, bəs birbaşa prezidentə, indi Azərbaycan prezidenti də hər çıxışında deyir ki, ona birbaşa müraciət olunsun. Bəlkə birbaşa prezidentə müraciət eləyəsiniz? Mən eləmişəm, dəfələrlə şəxsən prezident, cənab prezidentin saytından, rəsmi saytından bütün məlumatlar da, mən prezident administrasiyasından gedir. Mən hesab edirəm ki, məhz buna görə administrasiyadan mənə zəng gəldi. Amma mən şübhə edirəm ki, şəxsən bunlar cənab prezidenti çatdırırlar. Həsusə, yəni ki, bu dövlət idarələrində belədir. Hansısa bir məmur, hansısa bir məsələyə görə bunu blok eləyə bilər. Yəni belə bir mümkündür. İndi bilmirəm, bəlkə də bunu eləyiblər, eləməyiblər, amma indiki belə bu 5 aydır ki, bu vəziyyət belə davam edir. Ar belə mən görürəm ki, belə bir hal belə bir hal var. Yəni ki, məlumatların sırf yüksək səviyyə çatması blok olunur. Yəni tərif olunmuş formada çatdırırlar ya da hansısa bir məqsədlə bunu gizlədirlər. Bəlkə də deyə bilmərəm indi mən spekulyasiya eləmək istəmirəm. Amma bu gün bu qədər ki baş verən hadisələr, hansı ki açıq sübutlarla mən şey ortaya qoyuram. Amma əvəzində cinayətkar qalır bir tərəfdə. Özüm təqibə məruz qalıram. Özüm insanın rəftar görürəm. Həyat yoldaşımın hətta belə vəziyyətində də belə tamam vermirlər, deyirlər ki, yox, sən bizim üçün fərqi yoxdur, otur samolyota gəlməlisən. Baxmayaraq ki, bu körpənin doğmamış körpənin həyatını riskə qoya bilər. Yəni, bax, bu belə vəziyyətdir. Amma indi yenə deyirəm, tam qəti gəlir demək istəmirəm. Yenə də deyirəm ki, mən bütün çıxışlarımda cənab prezidentə inamı ifadə eləmişəm ki, o həmişə dəfələrlə görünür ki, hansısa bir zaman gələndə bu korrupsiyonlar məmurların cəzasını verir. Yəni, indi mən belə, bu mənim fikrimdir və yenə də deyirəm, ümidimi itirmirəm. Yəni, bax, belə, bu mövqeyim bundan ibarət. Anar bəy, siz indi Avstraliyada necə yaşayırsınız? Yəni, Avstraliyada bu əsasən humanitar təşkilatların köməyindən, bir də özüm elə bu ara işlərində, təsəvvürlük diplomat burada belə restoranda və yaxud belə baban köməkçisi kimi işləyib özümə belə deyək ki, ailəmi dolandırıram, belə çalışıram ki, kreditlərimi ödəyim. Yəni, bu belə bu formada. Başqa bir yerdə mənim gəlirim, onsuz da yox. Anar bəy, bəs Azərbaycana qayıtmaq fikriniz var? Təbii var indi, uyğun vaxtda dediyim kimi, bu maddi məsələlər, ailə məsələlərimi yoluna qoyandan sonra və indi hələ ki, bu məhkəməyə də müraciət etməyə fikrindəyəm ki, burada olacaq vəkil tapıb, məhkəməyə müraciət etməyə fikrindəyəm ki, bu məsələlərlə bağlı məhkəmə yolundan da bu əlavə bir üsul kimi istəyirəm ifadə edeyim. Təbii ki, uyğun vaxtda Azərbaycana qayıdacağım, bəli, öz ölkəmə, öz ailəmin yanına qayıtmalıyım. Anar bəy, bir məsələni də soruşum. Bu yaxınlarda biz Niderlandda keçmiş konsul Nahid Cəfərovla söhbət edirdik. İndi sizlə söhbət edirik. Xarici İşlər Nazirliyində ümumiyyətlə nə baş verir? Yəni, Xarici İşlər Nazirliyində mən orada 7 il işləmişəm. Yəni, Xarici İşlər Nazirliyində elə belə deyək ki, nə həmişə nə baş verirsə elə indi o baş verir. Bu sırf korrupsiyalaşmış və qeyri-effektiv bir quruma çevrilir. Yəni, tamamilə orada heç bir vəzifəsinə uyğun olmayan, yəni tamamilə başqa məqsədlər güdən, dövlət mənafeyindən tamamilə uzaq şəxslər ona rəhbərlik eləyir və ona görə də o qurum belə bir
biabırçı vəziyyətlə gəlibdir. Yəni ki, təsəvvür edin də, ölkənin iki dənə strateji vacib qurumu var, biri Milli Təhlükəsizlik Nazirliyi, biri Xarici İşlər Nazirliyi. Bundan içində çox təəssüf ki, ifsiz vəziyyətinə düşüb, yəni bu məsələlərə görə, bu korrupsiya məsələlərinə görə. İndi o başqa məsələdə ki, hansı ki, orada açıq mən biraz fərqləndirmək istəyirəm. Çünki bəzən bu mətbuatda bunu bəzən əlaqələndirirlər, amma ki, fərqli məsələlərdir. Onda ki, sırf korrupsiya məsələsidir, səfirlikdə korrupsiya məsələsidir və nəyə ki, səfirlikdə bütün digər səfirliklərdə və nazirliyin özündə də çox yüzlü korrupsiya bir mühiti var. Yəni, bu da nazirliyin əslində öz hamilə çıxardıb, başqa bir yola salıb və ona görə də bugün tamamilə diskreditasiya olunmuş, müqizdan düşmüş bir vəziyyətdədir və onun Azərbaycanın dövlətinə heç bir xeyir olmayan bir qurumdur.